tək canına 30 dənə erməni faşistlərini məhv elədi. Axırda özü şəhidlik zirvəsinə ucaldı. Firdovsi Paşayev 2000-ci il noyabr ayının 4-də Gedəbəy rayonunun Kəlaman kəndində doğulub. Kiçik yaşlarından vətənə, torpağa sevgisi ilə seçilən Firdovsinin ilk arzusu əsgər olmaq idi. Elə bu arzu ilə böyüyən Firdovsi orta məktəb və daha sonra peşə məktəbini bitirib həqiqi hərbi xidmətə yollanır. Xidmətə başladığı ilk aylardan komandirlər tərəfindən ailəsinə təşəkkür məktubları gəlir və zamanı gəlincə Firdovsi silahdaşları ilə birgə hünər meydanına atılır. O da qəhrəman qardaşları kimi 2-ci Qarabağ müharibəsində Füzuli istiqamətində gedən döyüşlərdə ağır yaralanır və şəhadət zirvəsinə yüksəlir. Ondan bir məlumat ala bilmədim. Ala bilməyəndə sonra zəng elədim, komandirinlə zəng eləyəndə komandiri dedi ki, mən yaralanmışam, məni göndəriblər Bakıya qospitala, hərbi qospitala. Dedim, uşaqlar necədir, komandir dedi ki, aman elədi ki, Allahımız haqqın dedi, şəxsi Firdovsinin özü məni öz əlində maşına mindirdi, dedi ki, komandir, sizə yaxşı yol, cansağlıq arzulayıram sizə. Ancaq mən qayıtmalıyam döyüş bölgəsinə, dostlarımın yanına. Özü pekatıymış. Minamyot, mina atan mərmi vasitəsindən oğlum qəlpə yarası alıb, oşum şəhid olub. Vətən sağ olsun. Prezidentimiz, Ali Baş Komandanımızın dediyi kimi dəmir yumruq öz yerindədir. Olub, olacaq da. Mənim oğlum ağıllı evlad olub, sözə baxan evlad olub. O çox istəyərdi ki, əsgər gedə. Mənim oğlumda biraz başında biraz problem var idi. Qabaqca aparmadılar əsgər. Həkimə göndərdilər. Həkimə göndərdilər, onu biraz aparmamaq istəyəndə dedi ki, mən istəyirəm özüm gedəm. Özüm istəyirəm əsgər gedəm. Çox istəyirdi özü. O həkimdən gələndə onu evə gəldi, sonra bankomat çağırdı ki, gəlsin rayona getdi. O gələndə sevinə-sevinə gəldi ki, kağızla məndə heç nə yoxdur. Yəni, mən gedirəm əsgər, torpağımızı qorumağa. Qardaşım özü hərbidə fəal iştirak edib döyüşlərdə, 2 medalla tərtib edilib, vətən uğrunda və Füzulinin alınması uğrunda 2 medal alıb. Və həqiqətən vətənpərvər biri olan idi. O kim nəsə bir söz desə, hamının hoyuna çatardı. Kimdənsə bir pis sözü onun haqqında eşitməzdik. Qardaşımla uşaqlığım yadıma gəldiyində nəsə birdən xatırlayıram, onunla danışdığımız, güldüyümüz. Özünün də istədiyi bir qız var idi, o da qisməti olmadı. Allah bütün şəhidlərimizə, içində də qardaşım olmaqla hamısına rəhmət eləsin. Məkanları cənnət olsun. 14 oktyabr 2020-ci il. Firdovsinin son döyüş günü oldu. Gedəbəy rayon Poladlı kənd qəbristanlığında dəfn edilən şəhidimizin bugün ruhu şaddı. Canlı fəda etdi torpaqlarımız azadlığına qovuşdu və indi o ana dediyi vətənin qoynunda uyuyur.